Vaxt zaman elə gəldi ki, artıq 2017-də bir araya gəldik və belə qərar gəldik ki, gücləri birləşdirsəz daha maraqlı olar. Daha maraqlı olar və belə deyək də, bəlkə də sözün bəzi blogerlərin, cütlük blogerlərin ahır gələ bilər və yaxud da nəmi xoş gəlməz. Yəni, cütlük kimi, belə deyək, Azərbaycanda normal fəaliyyət, yəni sırf cütlük kimi başlayan ilk blogerlər biz olmuşuq. Yəni. Kim necə başa düşürsün, bizim problemimizi sən deyirsən. Problem sonra sən yaşayacaqsın. Yəni, belə deyək. Zarafat eləm. Əslində, ilk deməli, blogger cütlüklərdən biri sizsiniz. Bəli. Və birincisi də demək olar ki, sizsiniz. Bəli.